Bismillah və səlatu və səlamu alə nəbinə Muhamməd və alə alihi və səhbihi və səlla. Mə qardaşlar bildiyiniz kimi artıq biz başlayaq İbn Qeyyim Rəhiməllahın Fəvâidül Fevâid adlı kitabından qısa-qısa oxumağa çünki dərslər WhatsApp dərsləri olduğundan dolayı dərslərimiz qısa olacaq inşallah. Həmçinin qol fayda ümumi olsun deyə hə, hamı faydalanıb bilsin deyə. Deməli İbn Əlif Rəhiməllah ilk olaraq kitabın başlığında belə buyurur. Əl-İxlasu Lillah, yəni 1-ci fəsil Əl-İxlasu Lillah. Allah üçün ixlaslı olmaq və müxtəsər olaraq təvhid. Yəni hər bir şey Allahə aiddir və Allah Allahə xastdır. Və ilk olaraq məali sözlərinə belə başlayır. Qablullahü Taala və in min şey'in illa 'indena qaza'inuhu, mütəddimun li-kənz minəl kunus. Dedik ki Allah Taalanın bu ayəsi ki Allah belə buyurur. Elə bir şey yoxdur ki onun xəzinəsi bizim dərgahımızda olmuş olmasın. Bu deyir bu ayə Allah Taalanın sədinələrindən bir xəzinədir. Və huwa enna kulla şey'in la yutlabu illa mimmen 'indahu qaza'uhu. Dedik beləcə nə tələb olunursa olsun Yawn xəzinəni mülkün sahibindən tələb olunmalıdır. Wa mafatihu tilka al-xaza'ini biyadihi. Çünki deyir, bu xəzinələrin haçarı Allahın əlindədir. Wa anna talabahu min ghayrihi talabun mimmen laysa indahu wala yaqdiru alayhi. Deyir ki, ondan qeyrisindən nə isə tələb etmək sanki sahibi olmayan bir şey bir kəsdən nə isə tələb etməkdir. Və eləcə də qadir olmayan bir kəsdən nə isə tələb etməkdir. Və qauluhu və anna ila rabbika al-muntaha. Din el-batiri adisəlla tə va belə buyurur. Bir hər bir şeyin sonu Allah'a qayıdır. Yəni hər bir şey Allah'a aiddir. Sonu ona dönür. Bu da Necm surəsi 42-ci ayə. Az öncə oxuduğumuz 1-ci ayəsi isə Hicr surəsi 21-ci ayədir. Sonra müellif bu ayeden sonra buyurur ki: mutadam minun kenzin azim ve der bu ayet de büyük bir hazine taşıyor özlüğünde. Wa huwa anna kulla muradin in lam yurad li'ajlihi wa yattasil bihi wa illa fehu mudamihlun munqati'. Ve der ki: Böylece eğer Allah'tan başka Allah'tan gayrısının hatrına neyse olunarsa Naysə istənərsə və deyir o naqisdir və kəsikdir. O şeydir Allaha bağlı deyil və Allah üçün deyil, o şey kəsikdir və naqisdir. Fa innahu leysa ilayhil muntaha. Niyə görə? Çünki deyir ki, onların sonu bir gedib ona qayıtmır. Az öncə ayədə nə keçdi? Hər bir şeyin sonu Allahadır, Allaha qayıdır. Wa leysa al-muntaha illa ila alladhi intahat ilayhil umur. Tənkid deyir, hər bir şeyin sonu yalnız və yalnız Allah'a qayıdır. Hər bir işlər Allah'a qayıdır. Fəntəh ila xalqıhi və məşiyyətih və hikmətih və ilmihi. Vədir o şeylər Allahın yaratmasına, onun istəyinə, onun hikmətinə və onun eliminə qayıdır. Fəhuva gəyətü kull mətlub və bu da deyir, istənilən hər bir şeyin gəyəsidir. Yəni nə ki istənilsə Allahdır onu yaradan, Allahdır onu istəyən, Allahın orada hikməti var və bunu da bilən Allahdır. Və deyir bu şeylər də deyir Allahtandır, Allahdadır və deyir ona görə də deyir nə tələb olunursa hamısının gəyyəsi bu dörd şeyin içində keçir. Və ona görə də hər bir şey Allah təala buyurur ki, hər bir şeyin sonu Allah'a qayıdır. Və məs bu şeylər göstərir ki, atıq nədir? Hər bir istənilən yalnız və yalnız Allahdan olmalıdır. Çünki hər bir şeyin xəzinəsi onun dərgahında və hər bir şeyin də sonu ona qayıdır. Və kullu məhbubun la yuhibbu li-əclihi fə məhabbətuhu ənā'un və əzab. Və deyir ki, o şey ki Allahdan qeyrisi üçün sevilərsə, artıq o bədbəxtlik və əzabdır. Və kullu əmlin la yuradu li-əclihi fə huva daa'un və batil. Və dil deyəndə ondan qeyrisi üçün nə əməl olunursa olunsun, o deyir, əməl itmişdir və batildir. Və kullu qalbin la yəsulu ilayhi, fəhuva şaqiyyun mahjubun an saadatuhu və falahihi. Və dil o qalb ki, o bütün qalb ki, əgər Allah'a birləşməsə, Allah'a qoşulmursa, o deyir, qəlb bədbəxtdir və deyir, necaddan və saadatdən məhrum olmuş bir qəlbdir. Faktə mə'na yurad minhu kulluhu fi qaulih, bədir ki dir istənilən şeylər hamısı Allahın bu kəlamında bir araya gəlir. Va in min şey'in illa 'indana qaza'inuhu, bədir hər bir şeyin xəzinəsi bizim dərgahımızdadır. Va aktama ma yurad lahu kulluhu fi qaulih, bədir ki hamsinin də Onun üçün nə istənirsə hamısı Allahın bu ayəsində bir araya gəlir. Wa anna ila rabbika al-muntaha. Hər bir şeyin sonu Allah'a qayıdır. Fe leysa vara'uhu subhanahu wa gayatum tutlab ve leysa dunuhu gayatum ilayhi al-muntaha. Bədir Allahdan başqa tələb olunan heç bir kəs yoxdur və Allahdan başqa da heç bir şey yoxdur ki, hər bir şeyin sona sonu ona qayıtmış olsun. Mənim qardaşlar, burada bu fəsil burada bu fəsil bitir və inşallah ondan sonra artıq nə edəcəyik? Növbəti fəsillərə keçəcəyik və beləcə qısa-qısa ümid -qısa, etdiyiniz var ki, davam eləyəy və sadəcə bütün qardaşlardan xahiş etdim od ki, mövzunu mülahisə vəlaq, yəni xəlasə olaraq əzbərləsindən, hansı ki, dərsin sonunda keçən 2 cümlə kimi və hansı ki, burada keçdiyimiz 2 ayəni də əz bəradəsində ayənin biri hicr surəsi 21-ci ayə, növbətə ayə isə necm surəsi 42-ci ayədir və hansı ki bu dan o ayələrdən muxtasar olaraq biz ona nail olduq ki Hər bir şeyin xəzinəsi Allah dərgahındadır və hər bir şeyin də sonu ona qayıdır və ona görə Allahdan qeyrisindən heç bir şey istəmək, nə olursa olsun istəmək və kim olursa olsun istəmək düzgün deyil və həmçinin də nə varsa hamısının da sonu yalnız Allah'a qayıdır. Düzün Allah bilir və Allah təala istəyir ki, bizim bu dərsimizi faydalı etsin və bizi yalnız və yalnız ondan istəyib və onun xatirinə əməl edən qullarından etsin. وآخر دعوانا أن الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه وسلم